Salam əziz izləyicilərim, kanalıma hoş gəlmişsiniz. Bugünkü videomda tavada çox dadlı piroqun hazırlanmasını sizinlə paylaşıram. Sobası olmayan hər kəs mikser işlətmədən bu piroqdan çox rahatlıqla hazırlaya bilər. Asan bir piroq reseptidir, çox dadlı da alınır. İndi keçək piroqun hazırlanma qaydasına. Piroqun xəmiri üçün 3 ədəd yumurta götürmüşəm, 1 stəkan qatıq, yumurta ilə qatıq otaq temperaturunda olsa daha yaxşı olar. 1 stəkan şəkər tozu, qabartma tozu, vanil, soda, un. 50 ml-də bitki yağı götürmüşəm. Əvvəlcə ərzaq qabına 3 ədəd sındırdığım yumurtanı əlavə edirəm. Üzərinə az duz. 1 stəkan da şəkər tozu əlavə edib çırpıcı ilə qarışdırıram. Mikser ilə qarışdırmağa ehtiyac yoxdur, elə çırpıcı ilə də çox rahatlıqla qarışdırmaq olar. Götürdüyüm 1 stəkan qatığı qabın bir kənarına əlavə edirəm. Üzərinə yarım çay qaşığı da soda əlavə edib qarışdırıram. Sodanı qatıqda söndürürəm. 50 ml bitki yağı götürmüşəm. Bitki yağını da qaba əlavə eləyirəm. Bir paket şəkərli vanili də əlavə eləyəndən sonra bunları da çırpıcı ilə biraz qarışdırıram. Unu ələkdən keçirdirəm. Unu hissə-hissə ələyə əlavə eləyirəm. Bir çay qaşığı da qabartma tozu. Unu ələkdən keçirdəndən sonra çırpıcı ilə qarışdırıram. Unun hamısını birdən əlavə eləmirəm. Unu hissə-hissə əlavə eləyəndə çox yaxşı qarışdırmaq olur. İçində topaqlar qalmır. Un bitənə qədər hamısını ələkdən keçirdib qarışdırıram. Xəmir üçün 2 dolu stəkan un istifadə elədim. Stəkan ölçüsü 250 ml-dir. Unun çəkisi növünə görə, bir də yumurtanın ölçüsünə, qatığın sululuğuna görə dəyişə bilər. Az ola bilər, ona görə az-az əlavə eləyəndə piroqun xəmiri çox yaxşı alınır. Gördüyünüz kimi belə bir nə çox bərk, nə çox yumuşaq bir xəmir alınır. Piroqu diametri 24 cm olan bir tavada bişirirəm. Tavanı yağlamıram, elə sadəcə içərisinə yağlı kağız sərmişəm. Piroq içliklidir, ona görə xəmirin hamısını tavaya boşaltmıram. 3-də 2 hissəsini boşaldıb, 1 hissəsini qoyuram kənara. Spatula ilə xəmiri tavanın içinə yayıram. İçlik üçün heyva mürəbbəsi götürmüşəm, bir də qoz ləpəsi. Heyvaları mətnindən ayırmışam, bəs heyva mürəbbəsindən xəmirin üstündən düzürəm. Heyva mürəbbəsinin hazırlanma qaydasını öncəki videomda paylaşmışam, çox gözəl mürəbbə alınıb. Amma siz istədiyiniz fərqli mürəbbələrlə incir mürəbbəsini 2 hissəyə bölüb düzə bilərsiniz. Şaftalı mürəbbəsi, ərik mürəbbəsi, istənilən fərqli mürəbbələrlə bu piroqu hazırlaya bilərsiniz. Mürəbbəni düzəndən sonra bıçağın axırda doğradığım qoz ləpəsindən heyvanın üstündən səpirəm. Ayırmış olduğum xəmiri hamısını birdən əlavə eləmirəm, qaşıqla az-az əlavə eləyirəm, onda xəmiri yaymaq çox rahat olur. Hamısını birdən əlavə eləyəndə yaymaq çətin olur. Xəmiri yayandan sonra tavanın üzərinə yağlı kağız sərirəm. Tavanın qapağın kağızın üstündən sıx qoyuram. Hava keçməməlidir. Piroq pişərkən içərisinə hava keçməməlidir. Nə qədər sıx olsa o qədər yaxşıdır. Tavanı qaza yerləşdirirəm. Qazın ən aşağı xodunda 30-35 dəqiqə bişirirəm. Piroq bişənə qədər ən azı 25-30 dəqiqə tavanın qapağını açmaq olmaz. Artıq demək olar ki, 30 dəqiqə keçib tavanın qapağını götürürəm. Piroqun yan hissələrinə baxıram, görürəm artıq kənarları qızarıbsa, deməli piroq bişib. Üzərinə bir taxta qoyub, tərs çevirib tavadan çıxardıram. Yenə tavanı qazın üstünə yerləşdirirəm.
Belə gördüyünüz kimi piroqun artıq çox yaxşı qızarıb, bişib. Piroqu kağızla bir yerdə yenidən tavaya qoyub, o biri üzünü də pişirirəm. Piroq pişərkən qapağı da buxardan su damcıları əmələ gəlir. Qapağı qoymamışdan əvvəl qapaqda olan suları salfetliklə təmiz-təmiz silmək lazımdır. Quruyandan sonra yenə qapağını qoyub bir 8-10 dəqiqədə piroqu yenə bişirirəm. Piroq artıq demək olar ki, hər iki yüzü çox yaxşı pişib. Tavadan çıxartmışam. Hündür bir piroq alınıb. Qoyuram qalır, tam soyuyur. Soyuyandan sonra üzərinə sadəcə şəkər kirşanında səpib, doğrayıb çayla içmək olar, amma daha dadlı, gözəl görünməsi üçün mən üzərinə heyvan mürəbbəsinin şirəsindən çəkirəm. Sonda üzərinə doğranmış qoz səpirəm. Piroqun reseptini videomun açıqlama bölümündə qeyd eləmişəm. Oradan da baxıb faydalana bilərsiniz. Bu şəkildə hazırlayıram. 10 dəqiqə gözlətdikdən sonra artıq doğrayıb çay süfrəsinə vermək olar. Görünüşü kimi dadlı, ləzzətli bir piroq alınır. Sobası olmayan hər kəs bu üsulla çox tez bir vaxtda istənilən işliklə belə dadlı piroq hazırlaya bilər. Siz də hazırlayın, hazırlayacaq olan hər kəsə öncədən müş olsun deyirəm. Videomu izlədiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Videomuzu bəyənməyə, əgər abunə deyilsinizsə, yeni videolardan xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın. Sağ olun, yeni videolarda görüşənə dək.